Şahin Aslanlı Rusiyalı Muhammədəli Səfərbekova qalib gəldi və çox gözəl də vuruşdu. Ayaq üstə məsafədə lazım gələndə zərbələri vurdu və çıxdı. Necə deyərlər, səliqəli də döyüşdü və qalib də gəldi. Sən indi bu cür qalib gəlsən, sənə kim nə deyər ki? Eləcə də o birisi uşaqlar olsun. Yəni tənqid varsa, deməli inkişaf da var. Biz o günlərim sənin o pis döyüşünü tənqid eləməsəydik, indi sən bu cür döyüşməyəcəydin və belə də qəşəng qalib gəlməyəcəydin. Mən sizin hər birinizi qalib gəlməyinizi sizdən çox istəyirəm. Ona görə ki, siz qalib gələndə öz məqsədlərinizə çatırsınız, hər hansı bir arzularınızı həyata keçirirsiniz. Ancaq mən heç bir mənfəət güdmədən istəyirəm ki, siz qalib gələsiniz. Ona görə ki, siz Azərbaycan bayrağını təmsil edən bir insanlarsınız. Uşaqlar, hər birinizə uğurlar arzulayıram.